أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد الله عز وجل توبة سورة 31. آية buyurur ki اتخذوا أحبارهم ورحبانهم أربابا من دون الله والمسيح ابن مريم وما أمروا إلا ليعبدوا إلها واحد لا إله إلا هو سبحانه عما يشركون. Buyuruyor ki onlar Allah'ı koyup hahamlarını ve papazlarını, rahiplerini özlerine Rabb ettiler. Özlerine Rabb ettiler. Ve Mesih, Meryem'in oğlu Mesih'i özlerine Rabb ettiler. وَمَا اُمِرُوا اِلَّا لِيَعْبُدُوا اِلَٰهًا وَاحِدًا. Halbuki onlara emr olunmuştu ki yalnız tek olan Allah'a ibadet etsinler. لَا اِلَٰهَ اِلَّا هُوَ. Ondan başka bir ibadet olunacak hak mabudu yoktur. سُبْحَانَهُ عَمَّا يُشْرِكُونَ. Allah onların koştuğu şeriklerden uzaktır, münezzehtir. Yani bu Tövbe suresinde geçen bu ayet hakikaten çok əzəmətli bir ayədir. Çox əzəmətli bir ayədir. Halbuki söhbət nədən gedir? Söhbət Allahın halal etdiklərini haram etmədə və haram etdiklərini də halal etmədə alimlərə və əmirlərə itaat etmək. Həmin itaəti Allah Əzə və Cəllə nə adlandırdı? İbadət. İtaət nədir? İtaət ibadətdir. Bu mövzunu yaxşı başa düşmək üçün biz ibadətin nə olduğunu bilməliyik. İbadətin nə olduğunu bilməliyik ki, bunun itaətlə bir bağlantısını qura bilək ki, bunun ibadətin itaətlə nə bağlantısı var. İbadət dedi, İbn-i Teymiyyə Rahimahullah ibadəti tərif edərkən buyurur ki, Əl-ibadət ismun cəmi'un li kulli mə yuhibbuhullahu və yərdəhu. Min el-əqval vəl-ə'məl zahirət vəl-bətinət. İbadət isimlərin cəmidir. Allahın sevib razı qaldığı bütün zahiri və batini söz və əməllərin cəmi nədir? İbadətdir. İbadət nədir? Allahın sevib razı qaldığı bütün zahiri və batini, yəni gizlidə və aşkarda olan bütün söz və əməllərin cəmi ibadətdir. Min davabitihə mə əmər Allah-u Teala bihi fə izə əmər Allah-u Teala bi şeyin və məhədəhu və əsnə alə əhlihi və rəttəbəl iqabə alə mə tərəkə həzəl əmrü dəllə alə ənəhu ibadət. Və buyurur ki, Allah Əzə və Cəllə bir şeyi əmr etdiyi zaman onun əhlini tərifləyirsə, öyürsə, onun əhlini öyürsə və onu tərk edəni, o əmri tərk edəni cəzayla təhdid edirsə, bunlar nədir? İbadətdir. Allahın əmr etdiyi və əhlini təriflədiyi, tərk edəni də cəzayla təhdid etdiyi şey ibadətdir. Məsələn, Allah Əzə və Cəllə buyurur ki, Ənam surəsində buyurur ki, وَاَقِيمُ الصَّلَاةَ وَاَتُ الزَّكَاتِ. Namaz qılın, zəkat verin. وَلِلَّهِ النَّاسِ حَجُّ الْبَيْتِ وَلِلَّهِ عَلَى النَّاسِ حَجُّ الْبَيْتِ. Allahın evini həcc etmək insanlar üzərinə bir nədir? Vacibdir. Bu ayələr nəyə dəlalət edir? Bütün bunlar əmirdir, Allahın əmirləridir və ibadətdir. Həmçinin Allah Əzə və Cəllə buyurur ki, Ətiyullah və Ətiyyər-Rəsul. Allaha və Rəsuluna itaat edin. Eyni namaz qılın, zəkat verin kimi əmir formasındadır. Necə ki, əvvəlki aylarda deyir ki, namaz qılın. Və əqimussalət, namaz qılın. Yenə deyir ki, Və Ətiyullah və Ətiyyər-Rəsul. Allaha itaat edin və Rəsuluna itaat edin. İkisi də əmir formasındadır. İkisi də əmir formasındadırsa deməli nədir? Hər ikisi ibadətdir. Namaz, zəkat necə ibadətdirsə, itaət də ibadətdir. İbadəti təfsir etsək görərik ki, ibadət Allaha onun rəsulun dili ilə bəyan etdiyi şəkildə itaət etməkdir. İbadət nədir?
Allah'a Resulunun dili ile beyan ettiği şekilde itaat etmektir. Bunlar birbirinden ayrılmayan ibadet ve itaat, birbirinden ayrılmayan sık bir şeydir. Yani ikisi de birbirini talep eden bir şeydir. Necə ki bir çox müfessirler bunu bu cür təfsir ediblər. O zaman bildi ki, itaat elə ibadetin özüdür. O zaman bildi ki, əgər itaat ibadətdirsə və onu kim Allahdan qeyrisinə yönəldərsə, nə olur? Müşrik olur. İtaəti, ibadəti Allahdan qeyrisinə yönəldən müşrik olduğu kimi, itaəti də Allahdan qeyrisinə yönəldən nə olur? Müşrikdir. Bu əsildir. Və bildi ki, Allaha itaət və ya Rəsula itaət eyni mənadır. Aralarında heç bir fərq yoxdur. Necə ki Allah Azze ve Celle buyurur ki, Mən yuti'ul rasula fəqad əta'a Allah. Kim Resul'a itaat edərsə, o Allah'a itaat etmişdir. Nisa surəsi 80-ci ayədə. Kim Resul'a itaat edərsə, Allah'a itaat etmişdir. Yəni, heç də burada Resul'a müstəqil itaat qəst olunmur. Müstəqil olaraq Resul'a itaat yoxdur. Allah Resulü, hətta bütün Resullar öz nəfslərindən heç bir hökm qoymayıblar. Onlar yalnız Allah qatında olan vəhiy ilə hökm veriblər. Peyğəmbərin verdiği bütün hökmlər nədir? Vəhidir. Necə ki Allah Azze ve Celle buyurur ki: "Və mə yuntiqu anil hava in huwa illa vahyun yuha." O havadan danışmaz. Onun dedikləri hava deyil, onun danışdıqları yalnız nədir? Vəhidir. Allah Resulü sallallahu aleyhi ve sellem verdiği bütün hökmlər vəhidir. Vəhid isə deməli nədir? İbadətdir. Burada murad qəst olan o deyil ki, Allah Resulü sallallahu aleyhi ve sellemin danışdığı her şey vəhiy ilə danışır. Murad odur ki, Nəbi Allah Resulü sallallahu aleyhi ve sellem verdiği hökmləri vəhiy ilə verir. Yəni danışdığı her şey vəhiy deyil. Verdiği, şəriət adına verdiği hökmlərdir vəhiy. Odur ki, itayət ibadətdirsə, onu əsla əbədiyyə məxluqa yönətmək nədir? Olmaz, haramdır. Bu əsildir. Ancaq təfsilata gəldikdə isə Allah Rəsulundan başqasına itaətin caiz olması istisnası var. Allah Rəsulundan başqasına itaət caiz olan yerlər var. Bu nədir? Allah və Rəsulundan müxalifət olmayan itaət. Yəni, itaət etdiyin kəs Allah və Rəsulundan müxalif hökm, əmir verməməlidir. Yəni, yalnız Allah və Rəsulunun hökmü altında başqasına itaət caizdir. Müstəqil olaraq yox, yalnız onların hökmü altında. Müstəqil olaraq caiz deyil. Alimlərə itaət də eyni bu misildəndir. Alimlərə itaət Allah və Rəsulunun hökmü altında, onlara itaət altında caizdir. Yəni, əgər alimlər Allahın əmr etdiyini əmr edərsə, itaət olunar. Allahın nəhy etdiyini nəhy edərlərsə, itaət olunar. Şəriətə müxalif olan heç bir əmr və qadağaya itaət olunmaz. Heç bir istisna yoxdur bu məsələdə. Əgər bir kəs Allahın halal etdiyinə müxalif olan və ya haram etdiyinə müxalif olan bir kəsin, bir alimin hökmünə itaat edərsə, onu Allahdan başqa rəbb etmişdir. Onu etmişdir, Allahdan başqa rəbb etmişdir. Buna nə deyirlər? Təşrih, qanun qoyma, təşrih. Yəni, şəriətdə bir hökm mövcuddur. Kim bu hökmə müxalif hökm qoyarsa, kim bir vacibə vacib hökmü verməzsə, bir halala halal hökmü verməzsə, o təşrih şəriətdə özündən hökm qoymuşdur. Kim bu hökmdə ona itaət edərsə, dərhal müşrik olmuşdur. İmam Buxarinin, Rahimahullahın və İmam Müslimin Ali ibn Abi Talibdən gələn hədisdə Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Lə tə'atə fil məsiyyət. Asilikdə, günahlarda, Allah asilikdə itaət yoxdur. İnnəmə tə'atü fil məruf. İtaət yalnız məruf, halal olan, caiz olan, bilinən şeylərdədir. Yalnız nədə? Allah və Rəsulun izin verdiyi şeylərdə itaət var. Yəni, hədis ona dəlalət edir ki, Allah və Rəsulundan başqasına itaət müqəyyətdir. Müqəyyət nədir? Yəni, qeydli, sinirli, belə sinirsiz, sərhədsiz deyil, mütləq deyil. Allah və Rəsuluna itaət mütləqdir. Alimlərə itaət nədir? Müqəyyət, sinirli. Yəni, bura qədər itaət edə bilərsən. Hara qədər Allah və Rəsulunun verdiyi hökmlərə uyğun olduğu, müvafiq olduğu yerə qədər oradan tərəfə itaət yoxdur. Yəni, müstəqil deyil. Müqəyyət çərçivə altındadır. Allah və Rəsuluna üsyan olmazsa nədir? Alimlərə itaət caizdir.
Allah Azze ve Celle Nisa suresi 9. ayda buyuruyor ki: Ya eyyühellezine amenu eti'ullaha ve eti'r-rasule ve ulil emru minkum ve ulil emri minkum. Ey iman getirenler, Allah'a itaat edin, Resuluna itaat edin ve özünüzden olan emir sahiplerine. Ayette geçen ulul emri minkum hakkında ne var? İki görüş var. Alimler ve emirler. Emir sahipleri nedir? Hem alimler hem emirler. Ya bu iki rivayet İmam Ahmed'den gelir. İbn-i Qayyim rahimahullah buyuruyor ki bu ayet kast olunan nedir? Her ikisidir. Bu ayet hem alimleri hem de emirleri içine alır. Cabir İbn Abdullah ve Mücahid rahimahullah. Cabir İbn Abdullah nedir? Sahabe. Radiyallahu anh ve Mücahid tabi'in. Bu ayet hakkında buyuruyor ki İnne ulil emri hum ehlil Kur'an vel ilim. Burada ulul emir, yani emir sahipleri kimdir? Kur'an ehli ve ilim ehli. Kur'an ve ilim ehlidir. Mücahid de aynı şeydir. Hum ehlil Kur'an vel ilim. Kur'an ehli ve ilim ehli. Yani Kur'an ehli deyende hiç de kast olunan Kur'an okuyup vereklerini hesaplayan manasını fahm etmeyen kesin nazarda tutulmuyor. Qasd olunan onu okuyup mənasını fahm edən və hökümlərini tətbiq edən kəsdir. Quran əhli nədir? Heç də hafizlər, Quranı əzbər bilib, mənasını bilməyənlər, Quranın hökümlərinə boyun əyməyənlər yox. Mənasını bilən, fahm edən və itaat edən, Quran əmrlərini tətbiq edən kəslərdir. Ayə dəlalət edir ki, Allah və Rəsulunu itaətə əmr olunduğu zaman alimlərə və əmirlərə itaət vacibdir. Ancaq kitab, sünnət və icma ilə bilinməsi zəruri olan məsələdir ki, müstəqil olaraq əmirlərə və alimlərə itaət etmək, onları eşitmək caiz deyil. Ayədə Allah və Rəsuluna itaət təkrar gəldi. Əti'ullaha və əti'r-rasul. Allaha itaət edin və Rəsuluna itaət edin. Bu müstəqil itaətə dalalət edir. Ancaq ulul əmri minkum sözünə təkrar yoxdur. Ayədə demədi, ətiyu ulul əmri minkum. Əmir sahiblərinə itaat edin demədi. Dedi ki, ətiyu Allah və ətir rəsulə və ulul əmri minkum. Allaha rəsul itaat edin, rəsuluna itaat edin və əmir sahiblərinə. Bu dəalət edir ki, Allah və rəsuluna itaat nədir? Müstəqildir. Ancaq əmir sahiblərinə müstəqil deyil. Yalnız onlara itaat, Allah və rəsuluna itaat çərçivəsində keçərlidir. Burada təkrarı yoxdur. Yani bu dəalət edir ki, alimlərə itaat nədir? Müqəyyəddir. Yəni, Allah və Rəsuluna itaat şərti ilə, onlara qarşı çıxmamaq şərti ilə. Və biz bu ayədən belə dəlil çıxarda bilərik ki, sahabənin sözü olsa belə hüccət deyil. Allah və Rəsulunun sözünün önünə sahabənin sözünü gətirsən belə bu hüccət deyil. Bu nədir? Rədd olunur. Qətiyyətlə rədd olunur. Bəzən insanlar belə dəhşətə gəlir. Allahu Akbar, İbn Məsud deyirik. İbn Abbas deyir, rədd olunur. Allah və Rəsulun sözünə müxalifdirsə, həmin söz nə olur? Rədd olunur. Hətta sahabə olsa belə. Necə ki, Mücahid Rahimahullah bu ayənin təfsirində nə dedi? Allah və Rəsulun ulul əmrə itaəti nə dedi? Sahabələrə itaətini təfsir edir. Mücahid deyir ki, burada qəsd olunan sahabələrdir. Deməli, müstəqil olaraq sahabəyə belə itaət yoxdur. Çünki sahabə sözü hüccət deyil. Yalnız nə zaman hüccətdir? Sahabə icma edərsə. Sahabə bir şeydə icma edərsə, hüccətdir. Nə zaman ki, İbn Abbas'a sual verdilər. Təmətdü haccı haqqında gəlirlər İbn Abbas radiyallahu anhüya sual verirlər. Və İbn Abbas buyurur ki, Allah Rəsul sallallahu aleyhi ve sellem belə deyib, belə edib. Təmətdü haqqını Allah Rəsul sallallahu aleyhi ve sellemin etdiyi şəkildə, dediyi şəkildə onlara izah edir. Onlar qayıdım nə deyirlər? Deyirlər, bəs Əbu Bəkir və Ömər belə deyir. Əbu Bəkir və Ömər. İbn Abbas radiyallahu anhu nə deyir? Yuşiku ən tənəzzələ aleykum hicəratum minəs-səmai. Qorxuram ki, sizin başınıza göydən daş yağsın. Sizin başınıza göydən daşın yağmasına az qalıb. Əqulu qalə Rasulullah sallallahu aleyhi ve sellem və təqulunə qalə Əbu Bəkir və Ömər. Mən deyirəm ki,
Allah Resulü sallallahu aleyhi ve sellem belə deyib. Siz deyirsiniz ki, Ebu Bekir ve Ömer belə deyib. Yuşiku sözü, yəni kədə, az qalıb mənasını verir. Eyni mənalı sözdür. Yəni yuşiku əntənəzzələ, yəni az qalıb sizin başınıza daşın yağmasına. Eyni mənadır. Yəni İbn Abbas radiyallahu anhu bu əməlin təhlükəsindən xəbər verir. Yəni sizin bu əməliniz sizin başınıza daşın yağdırmasını yaxınlaşdırıb. Yəni Allah yanında daş yağdırmaq ən şiddətli, günahı ən ağır olan kəslər üçündür. Allah Azze ve Celle daş yağdırmağı, İbn Abbas deyir ki, qorxuram ki Allah sizin başınıza daş yağdırsın. Daş yağdırmağı Allah Azze ve Celle günahı ən şiddətli olan kəslər üçün buyurub. Necə ki, Allah Azze ve Celle buyurur ki, məşhur hamızın bildiyi Fil surəsində وَاَرْسَلْ عَلَيْهِمْ طَيْرًا أَبَابِيلَ تَرْمِيهِمْ بِهِجَارَةٍ مِنْ سِجِّلٍ Onların üzərinə qızmar daşlar, quşlar onların üzərinə qızmar daşlar yağdırdılar. Siccil, yəni qaynar, palçıqdan yoğrulmuş qızmar daşları onların üzərinə yağdırdılar. Allah Azze ve Celle quşlar vasitəsilə onların üzərinə daş yağdırır. Yenə Allah Azze ve Celle Lut qövmü haqqında nə deyir? İnne ərsən aleyhim həsibən illə əli Lutin nəccəynəhum bissəhərin. Biz onların üzərinə qızmar daşlar yağdırdıq. Yalnız Lutun ailəsini, səhər vaxtı Lutun ailəsini xilas etdik. Bu iki ayədə Allah Azze ve Celle qızmar daşın yağmasından, yağdırmasından xəbər verir. İbn Abbas qorxurdu ki, onların bu əməli ilə Allah Lutun və Fil əshabının başına daş yağdırdığı kimi daş yağdıracaq. Bu, ona dəlalət edir ki, İbn Abbasın sahabənin yanında Allah və Rasulun önünə Əbu Bəkir və Ömərin sözünü keçirmək Lut qövmünün və Fil əshabının əməlinə yaxın ona bərabər bir əməldir. Yəni, bir adam Allah Rəsulunun sözünün qabağına, Allah Azze ve Celle'nin ayasının qabağına başqa birinin sözünü qoyarsa, nəinki başqa birini, Əbu Bəkir və Ömərin sözünü qoyarsa, o Lut qövmün əməlini etmiş və yaxud Kəbəni dağıtmağa gəlmiş kəslərlə eyni adamdır. Ona yaxın bir əməldir. Ona görə İbn Abbas nə ilə qiyas eləyir? Deyir, qorxuram ki, başınıza daş yağacaq. Bu sahabənin fəhmidir, onun mövqeyidir. Sahabənin yanında olan nə idi? Mövqeyi buydu. Necə ki, İmam Şafi rahimahullah buyurur ki, Əcmə'u uləməi alə ənnə mən istəbənət ləhu sünnətu Rasulullah sallallahu aleyhi ve selləm ləm yəkun ləhu ən yəddə'hə li qovli əhəd fəlizəlikə İbn Abbas ləm yəltəfid ilə qovli Əbu Bəkir və Umar. İmam Şafi rahimahullah buyurur ki, alimlər icma edib ki, kimi Allah Resulü sallallahu aleyhi ve sellemin sünneti çatarsa, onun başkasına, onu həmin kəsin başkasına dəvət etməsi, başkasına çağırması əsla caiz deyildir. Hətta buna İbn Abbas nə elədi? Əbu Bəkir və Ömərin sözünə belə iltifat etmədi, etibar etmədi. Halbuki itaət olunmağa ən layiq olan kimdir? Əbu Bəkir və Ömər. Hətta bu nə ilə sabitdir? Hədislərlə sabitdir. İmam Müslimin rivayet etdiyi hədisdə Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki: "İnne yuti'u Ebu Bekir ve Ömer yurşidu, yarşudu." Əgər Ebu Bekir ve Ömərə itaat etsəniz, xilas olasınız. Yarşudu, rüşdə çatarsınız. Yenə buyurur ki: "İqtada'u billezine min ba'di Ebu Bekir ve Ömer." Məndən sonra itaat edəcəyiniz, tabi olacağınız kəs Əbu Bəkir və Ömərdir. Yenə Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Aleykum bi sünnəti və sünnəti xulafai raşidinə mehdiyin. Sizə sünnətimi və raşidi xəlifələrimin sünnətini tövsiyə edirəm. Raşidi xəlifələr də kimlərdir? Əbu Bəkir, Ömər. Bu dəlilləri İbn Abbas, Əbu Bəkir və Ömərin sözünün hüccət olduğu kimi başa düşmədi. Bu boyda hədislərə baxmayaraq İbn Abbas qəbul etmədi Əbu Bəkir və Ömərin sözünü. Onların sözünü hüccət kimi başa düşmədi. Əksinə Əbu Bəkir və Ömərin sözünü önə keçirən zaman başlarına göydən daş yağmasından qorxdu.
Bunlar Ebu Bekir ve Ömer'dir. Başkası olsa necə? Sıradan bir. Falan kəs belə deyil. Falan kəs belə deyil. Ve sonda necə? Odur ki, Şeyh Muhammed bin Abdülvahab rahimahullah buyurur ki, bel yec'al qawluhu ayran ala kitabu ve sünneti fema vafaqahu qabila ve ma khalafahu raddahu ev ta'viluhu. Eğer söz, bir kəsin sözü kitaba ve sünnete vurular, kitaba ve sünnete muvafiq olarsa qabul olunar, muhalif olarsa radd olunar və yaxud təvil olunar. Bir kəsin sözü kitab ve sünnete tərkib nə olar, tabi olunar. Ona uyğun gələrsə qəbul edərik. Uyğun gəlməsə rədd edərik. ولا شك ان هذا داخل في قوله تعالى شك يخطئ كبا الله عز وجل bu sözünə daxildir. Bu ayəsinə daxildir. İttəxəzu əhbərahum və rəhbənahum ərbəbən min dunillah. Onlar Allah'ı qoyub hahamlarını və rahiblərini etdilər, özlərinə rəbb etdilər. İbn Abbasın sözü dəlildir ki, kimə dəlil çatıbsa və imamının, şeyxinin sözü bu dəlilə müxalifdirsə, şiddətlə rədd edilməlidir. Onu təqlid etmək caiz deyil. Nəinki mücərrət rədd etmək. İbn Abbasın qorxduğu kimi daş yağmasından qorxulmalıdır. Onu qəbul edən kəsin, Allah və Rasulunu müxalif olan bir kəsin sözünü qəbul etməyin, üzərinə daş yağmasından qorxduğu kimi qorxmalıdır insan. Əgər məsələ içtihadi məsələ və ya xəfi məsələ olarsa, sənin təqlid etməyin caizdir. Dinin əsillərinə, üsullara, qəti dində bilinməsi zəruri olan məsələlərə, qəti nasla sabit olan məsələlərə aid deyil, içtihadi məsələlərdir, xəfi məsələlərdir. Belə bir vaxtda sən nə edə bilərsən? Hər hansı bir alimi təqlid edə bilərsən. Necə ki, qavaidül fikiyyənin qaydası nədir? Qavaidül fikiyyədə belə bir qayda var. Lə inkar fi məsəl içtihadiyyə. İçtihadi məsələlərdə inkar yoxdur. Yəni, içtihad məsələsinin birinin digərini inkar etmək haqqı yoxdur. Hər ikisi içtihadı. İçtihad nədir? Bir alimin öz beyninin məhsulu. Kitabda, sünnədə, Quranda qəti bir nas tapmır. Həmin nassa uyğun, nassın içərisindən istinbat edib bir hökm qoyur beyninə. Buna deyirlər içtihad. Yəni, qəti nassa söykənməyən bir elm. Ancaq kitaba və sünnətdəki açıq nassa müxalif söz olarsa nə olur? O rədd olunur. İmam Əhməd Rahimahullah buyurur ki, Acibtü li qovmin, mən bu qovmə deyə təəccüb edirəm. Ariful isnad və sihət. Arafu isnad və sihət. Onlar sənədi və sihəti bilirlər. Yəni, hədisi bilirlər, hədisin səhihliyini bilirlər. Yəzhəbunə ilə rayi Sufyan. Sonra da Sufyanlar rayinə gedirlər. Sənədi bilirlər, sihəti bilirlər. Səhih hədis var əllərində. Hədisi qoyub Sufyanlar rayinə gedirlər. Sufyan kimdir? Sufyan Əs-Savri. Tabinlərin imamı. İmam Əhməd deyir ki, mən bu qövmə təəccüb edirəm. Əllərində ki, sənədi bilirlər, hədisi bilirlər, Sufyan rayinə başvururlar. Və Allah Teala yəqul, Allah Teala buyurur ki, فَلْيَحْسِرِ الَّذِينِ يُخَالِفُونَ عَنْ أَمْرِهِ أَنْ تُسِيبَهُمْ فِتْنَةٌ اَوْ يُسِيبَهُمْ عَزَابٌ أَلِيمٌ. Nur surəsi 63. ayda Allah Azze və Cələ buyurur ki, onun əmrinə qarşı gələnlər, kimin? Rəsulun. Rəsulun əmrinə müxalif olanlar, başlarına bir müsibətin gəlməsindən və yaxud əlim verici bir əzabdan çəkinsinlər. Rəsulun əmrinə müxalif gələnlər, başlarına bir müsibətin gəlməsindən və yaxud əlim verici bir əzabdan çəkinsinlər. Allah Əzzə və Cəli kitabında 33 yerdə Rəsula itayəti əmr edir. Və kəlmə-i şəhadətin gərəyi Rəsula nədir? Rəsula itayətdir. Ancaq bircə dənə yerdə deməyib ki, Allah Əzzə və Cəli sahabəyə itayət edir. Heç bir yerdə sahabəyə itayət əmr etmiş. 33 yerdə Allah Rəsula itayət əmr edir. Odur ki, İmam Əhməd bu ayə haqqında buyurur ki, hansı ki Nur surəsində gələn fəliyəhsirilləzəyini yuxalifunə ən əmrihi ən tusibəhum fitnətun əv yusibəhum əzəbun əlim buyurur ki ətədrimə fitnət bilirsiniz mi fitnə nədir? Əl fitnəti huvə şirk fitnə şirkdir ləalləhu izə rəddə bəd qavlihu ən yəqa fi qalbihi şeyin minəl zeyx fəl yəziğu qalbihi fəyəhlikuhu.
Bir fitne şirktir. Ola bilər ki, onun bəzi qövlərini, sözlərini rədd edər. İnsan Allah Resulü sallallahu aleyhi ve sellem sözlərinin bəzilərini rədd edər. Və qəlbinə bir xəstəlik düşər. Qəlbi xəstələnər. Və onunla qəlbini xəstəlik buyurar, buyurar və həlak olar. Necə ki, Allah Azze ve Celle buyurur ki, فَلَا وَرَبُّكَ لَا يُؤْمِنُونَ حَتَّ يُحَاكِمُوكَ فِمَا شَجَرَ بَيْنَهُمْ Sənin Rəbbinə and olsun ki, onlar aralarında baş verən ixtilaflarda səni hakim təyin etməyincə əsla iman gətirmiş olmazlar. Səni hakim təyin etməyincə əsla iman gətirmiş olmazlar. İmam Şafi rahimahullah buyurur ki: "İzə səhhə hədis bimə yuxalifi qavli fədaribu bi qavli ha'id." Və həzə məhəlül icma beynə sələf. Buyurur ki, səhih bir hədis mənim sözümə müxalifət edərsə və yaxud mənim sözüm bir səhih hədisə müxalif olarsa, onu nə edin? Vurun. Mənim sözümü divara vurun. Və sələf bunun üzərində icma edib. Bütün bunlar dəlalət edir ki, təqlid yalnız dəlil çatana qədər caizdir. Yəni, bir kəs bir hökmün dəlilini bilmirsə, ona təqlid caizdir. Ancaq dəlil ona çatdıqdan sonra dəlili tərk edərək təqlid etməsi əsla caiz deyil. Çünki ayədə gəlir ki, فَلْيَحْزِرِ اللَّذَيْنَ يُخَالِفُونَ عَنْ əmrihi Onun əmrinə müxalif olanlar. Müxalifət nə zaman baş verir? Hökmü bildikdən sonra. İnsan bir şeyin hökmünü bilir, ondan sonra onu müxalifət edir. Bilmədiyi şeyə müxalifət etməz. Ona görə də nədir? Hökmü bilənə qədər təqlid caizdir. Və ayədə buyurur ki, Ən tusibuhum fitnətun, başlarına bir fitnənin gəlməsindən. Fitnə kəlməsi burada nədir? Ümumi gəlir, müqəyyət gəlmədi. Fitnədən, bütün fitnə. Şək yoxdur ki, fitnə mal ilə də ola bilər, övlad ilə də ola bilər, din ilə də ola bilər, dünya ilə də ola bilər. Sələf müxtəlif açıqlamalar verir. Zəlzələ də deyilmişdi, zalim hökmdarın müsallat olması da, qəlblərin çevrilməsi də. Hamısı nədir? Hamısı fitnənin növlərindəndir. Yəni, Allah Rəsulunun əmrinə müxalif olduğun zaman başına gələcək şeylər bunlardır. Hər biri ola bilər. Ona görə İbn Teymiyyə rahimahullah buyurur ki, فَإِذَا كَانَ مُخَالِفْ عَمْرُهُ قَدْ حَزِّرَ مَنْ كُفْ مِنَ الْكُفْرِ وَالشِّرْكِ اَوْ مِنَ الْعَزَابٌ أَلِيمٌ دَلَّ عَلَى أَنَّهُ قَدْ يَكُونُ مُفْدِيًّا إِلَى كُفْرِ وَالْعَزَابِ الْأَلِيمِ İbn Teymiyyə rahimahullah buyurur ki, onun əmrinə müxalif olmaqda təhdid var, çəkindirir. Onun əmrinə müxalif olduğun zaman səni küfür və şirklə və əlim verici əzabla qorxuzur Allah Azze və Celle. Əlim verici əzabla qorxuzur. Bu dalət edir ki, bu bəzən küfür və yaxud əlim verici əzabla ola bilər. Və İmam Əhməd deyəndə ki, ətədir mə fitnə, fitnə bilirsən mi nədir? Əl fitnəti şirk, fitnə şirkdir. Allah Azze və Celle buyurur ki, Vəl fitnətu əkbaru minəl qətl. Fitnə öldürməkdən daha böyükdür, qətildən daha böyükdür. Yəni, fitnə, şirk, qətildən daha böyükdür. Ya, bu o qədər nədir? Əzəmətli bir şeydir. Bu dəlildir ki, Allah Rəsulunun sözünə müxalifət etmək qəlblərin bağlanmasına səbəbdir. Və bu da dünya və ahirətdə həlak olmaqdır. Necə ki, Allah Azze və Celle buyurur ki, فَلَمَّا زَاغُوا أَزَاغَ اللّٰهُ قُلُوبَهُمْ Nə zaman ki, onlar azdılar, Allah da onların qəlblərini azdırdı. Rəsula müxalif olduğu zaman azdılar və Allah da onların qəlbini azdırdı. Allah Azze və Celle bu ayədə qəlblərin körlanmasının səbəbini günahlar olaraq bildirir. Səsləri Allah Rəsulun səsindən yuxarı qaldırmağı Allah Azze və Celle əməllərin batıl olması kimi zikr edir. Allah Azze və Celle Hucurat surəsində buyurur ki, لَا تَرْفَعُوا أَسْوَاتَكُمْ فَوْغَ سَوْتِ النَّبِي وَلَا تَجْهَرُوا لَهُ بِقَوْلِ كَجَحْرِ بَعْدُكُمْ لِبَعْدِ أَتُحِبُّ أَنْ تَحْبَتَ أَعْمَالِكُمْ وَأَنْتُمْ لَا تَشْعُرُونَ Allah Azze ve Celle buyuruyor ki, sesinizi Allah Resulü'nün sesinden yukarı kaldırmayın.
və onu bir-birinizi çağırdığınız kimi çağırmayın. Yoxsa əməlləriniz puça çıxar, bütün əməlləriniz batıl olar və bundan siz nə olasınız, xəbərsiz olasınız. Bunu heç bilməzsiniz, bunu şüur etməzsiniz. Bütün əməllərin batıl olması kimlərə aiddir? Kafirlərə, müşriklərə. Kafirlərin bütün əməlləri nədir? Batildir. Necə ki Allah Azze və Celle nədir? Ulaike habtet əməlhum. Onların bütün əməlləri batıl olmuşdur. Allah Azze və Celle səsini Allah Rəsulunun səsindən yuxarı qaldıran kəsləri təhdid edir. Deyir ki, kafir olarsınız. Xəbəriniz də olmasın. Sən necə zənn edirsən ki, bəs başqasının hökmünü, rəyini Allah Rəsulunun sözündən önə keçirən halı nədir? Ayədə mücərrəd səsi qaldırmağı Allah əməllərin batıl olması ilə sonuçlandırır. Halbuki bunun şəriətlə heç bir əlaqəsi yoxdur. Səsi Allah Rəsulunun səsindən yuxarı qaldırmaq şəriətlə bir əlaqəsi yoxdur. Əlaqə nə iləndir? Əxlaqla, ədəblə. Etiqadla bir əlaqəsi yoxdur. İnansla bir əlaqəsi yoxdur. Bir adamın əxlaqsızlıq edərək Allah Rəsulundan səsindən yuxarı qaldırarsa səsini, Allah Azze ve Celle təhdid edir ki, kafir olasın, xəbəriniz de olmasın. Bəs hökmünü, başqasının hökmünü, Allah Rəsulunun hökmünün önünə keçirən halı nədir? Bu çox dəhşətlidir. Artıq sən bu ayədə Allah Rəsuluna müxalifətin səbəbinin şirk olduğunu bildinsə və İmam Əhmədin və başqalarının da ayəyə verdiyi mənanı başa düşdünsə, onda sən bu ayəni gözəl anlayacaqsan. İttəxəzu əhbərəhum və rəhbənəhum ərbəbə min dunillah. Onlar Allaha qoyub hahamları və papazlarını özlərinə rəbb etdilər. İmam Əhməd nə dedi? Ətədrimə fitnə. Fitnə nədir? Əl-fitnəti şirk. Fitnə şirkdir. İnsan alimlərin və yaxud əmirlərin sözünü Allah və Rəsulun sözünə keçirdiyi zaman nə olur? İtaətdə şirk edir, müşrik olur. Bütün bunlardan başa düşdük ki, Quran və sünnətdə açıq nasla gələn bir hökmü tərk edərək başqasının sözünü qəbul etmək şirkdir, itaətdə şirk. Necə ki, bu sahabəni fəhlidir. Həmçinin başa düşdük ki, dəlili və onun keyfiyyətini bilənə qədər təqlid caizdir. Elmindən və dinindən əmin olan zikr əhlini təqlid etmək nədir? Caizdir. Allah Rəsulü sallallahu əleyhi və səlləm bu ayəni oxuduğu zaman Adi ibn Hatim gəlir Allah Rəsulü sallallahu əleyhi və səlləm yanına və eşidir ki, o bu ayəni oxuyur. İttəxəzu əhbərəhum və rəhbənəhum ərbəbə min dunillah. Bu ayəni oxuyur. Və buyurur ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, Allah Rəsuluna deyir ki, İnna ləstə nə'buduhum. Biz onlara ibadət etmirik. Deyir ki, yəni bu ayəni oxuyursan, ki onlar Allaha qoyub hahamları və papazlarını rəbb etdilər. Rəbb də kimdir? İbadət olunan. Düzdürmü? Rəbb ibadət olunandır. Adi İbni Hatim deyir ki, sən belə bir ayə oxuyursan ki, rəbb etdilər, ancaq biz onlara ibadət etməmişik axı. Necə rəbb edə bilərik biz onları? Biz onlara ibadət etmirdik. Allah Rəsulü sallallahu əleyhi və səlləm ona cavab verir. Buyurur ki: "Əleysə yuharrimun mə halləllah fətəhrimunəhu və yuhallun mə harramallah fətəhallunəhu." Onlar Allahın haram etdiyini halal etdikdə, siz haram etdiyini də halal etdikdə siz onlara itaat etmirdinizmi? Allahın haramını halal etdikdə siz də halal edirdiniz. Allahın halalını haram etdikdə siz də onu haram edirdiniz. Etmirdinizmi? Fəqalət bələ. Adi İbn Hatim deyir ki, bəli. Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, fətilkə ibadətuhum. Bu sizin onlara ibadətinizdir. Deməli, Allahın bir halalını haram, haramı da halal edən birinə itaat etdiyin zaman nə olur? Ona ibadət etmiş olursan. Ayədə ərbəb və ruhban nədir? Alimlərdir. Yəni, Allahdan başqa alimlər rəb seçdilər. Yəni, qanunda, hökmdə Allahdan başqasını Allaha şərik qoşdular. Allah Rəsulü sallallahu əleyhi və səlləm təşri qoymağı necə təfsir etdi? Hökm qoymağı. Deyir ki, onlar Allahın halal etdiyini haram etdikdə, haram etdiyini də halal etdikdə siz onlara itaat etmirdinizmi? Deyirlər, bəli edirdik. Buyurur ki, bu onların, sizin onlara ibadətinizdir. İtaəti ibadətlandırdı Allah Rəsulü.
Demek ki teşri öz özlüğünde ibadettir. Adi İbni Hatim ele başa düşmüştü ki, ibadet yalnız Allah'a yakınlaştıran emellerdir. Namaz, zekat, oruç, heç kimi. Tabii ki bunlar da ibadettir. Ancak onlar bu emelleri alimlere etmediler. Alimlere namaz kılmadılar, oruç tutmadılar. Allah Resulü itaat etmelerini ne adlandırdı? İbadet adlandırdı. Şeriyette Allah'tan başkasına itaat eden büyük şirkle müşrik olmuştur. Allah Azze ve Celle buyurur ki وَاِنْ اَتَعْتُمُوهُمْ اِنَّكُمْ لَمُشْرِكُونَ Eğer siz onlara itaat etseniz, siz de müşriklerdensiniz. Eğer siz onlara itaat etseniz, siz de müşriklerden olarsınız. Bu ayet nedir? En'am suresi 121. ayette. Harada nazil olup, ne için nazil olup? Allah Azze ve Celle Mekke'deyken Allah Azze ve Celle neyi haram etti? Ölü etini. Leş etini haram etti. Mekke müşrikleri leş etini yiyirdiler. Müşrikler şüpheyle geldiler sahabelerin yanına. Dediler ki, bu nece olur? Allah özünün kızıl kılıncıyla, altın kılıncıyla kestiği heyvanı siz yemirsiniz. Onu murdar sayısınız. Onlar deyirler ki, bir heyvan ölüp sonra Allah öldürüp. Allah onu kesip. Allah'ın kestiği, Allah'ın öz kızıl kılıncıyla, altın kılıncıyla kestiğini siz murdar görürsünüz. Öz kestiğinizi temiz görürsünüz, onu yeyirsiniz. Sahabeler şüpheye düştü. Sahabeler onu yemekte, yiyip yeyilmemesinde şüpheye düşmediler. Yani leş etini yeseler müşrik olmazdılar. Çünkü ölü etini yiyen müşrik olmurdu, değil mi? Haramdı. Allah Azze ve Celle diyor ki, eğer itaat etseniz siz de müşrik olacaksınız. Neden şüpheye düştüler? Onun halal olup olmamasında. Şüpheye düştüler ki, yani ölü et onda niye haram olsun ki? Bizim kestiğimiz halaldırsa Allah'ın kestiği de halal olsun diye bir anlık şüpheye düştüler. Allah Azze ve Celle ayet nazil etti ki, eğer siz itaat etseniz kime? Müşriklere. Siz de müşrik olacaksınız. Yani bu kadar itaat nedir? Bu kadar azametli bir şeydir. Yani bu ayet delildir ki, itaat nedir? Büyük şirktir. Hitap kimedir? Sahabelere. Yani bugün ekser insanlar delil önünde başkasını təqlid etmekle müşrik olurlar. Onlar açıq dəlilə etibar etmir. Açıq dəlildən üz çevirerek alimlerin rəylərini əsas götürerek əzəmətli şirkin içine girirlər. Onlardan bəziləri həddi aşaraq elə hesab edir ki, bugün nəyəsə dəlil gətirmək qeyri-mümkündür. Bəzilərinə görə kitab və sünnəti oxumaq, fəhm etmək icazəli deyil. Açıq bir ayə deyirsən, sen bu ayadan ne başa düşürsen ki? Bu ayet hakkında alim ne deyip ki? Apaçık bir ayet deyirsen. Deyirsen ki, Allah Azze ve Celle şirki haram edip, şirk edenin ebedi cehennemde kalacağını deyip, deyirsen ne başa düşürsen ki? Yani bunu başa düşmek için ne lazımdı? Ne ihtiyaç var? İnsanların fahminde de şey yararlı ki, bir hadisi, bir ayeni sen ne kadar açık olur olsun fahm etmeye mümkün değil. Neyse bunu başka birinden mütlak soruşmalısın. Öyle bir fikir yaranır. Kitab ve sünnetteki her meseleye alim rey vermelidir. Bu guluvdur, bu hattaşmaqdır. Danışanda selefin yolunda olduğunu, selefe tabi olduğunu iddia edirlər. Selefin sözünden kenara çıkmadığını iddia edirlər. Ancak hakikatte selefe müxalifet edirlər. Çünkü selef sahih hadisin olduğu yerde herkesin sözünü rədd olunacağına ittifak edib. Açıq sahih dəlili söyleyende deyirlər ki, şeyh filankes belə deyib. Sən şeyh filankesdən daha elimlisən mi? Deyirsən ki, belə bir hədis var, deyir ki, şeyh filankes belə deyib. Müxalif bir söz gətirir. Sonra deyir ki, sən ondan çox bilirsən. Yəni, sapıq adam, şeyh filankes Əbu Bəkir və Ömərdən daha elimlidir mi? İbn Abbas onların sözünü rədd elədi. Ona göre şeyh buyurur ki وَاِنَّ زَنُّ عَنَّهُمْ اِتَّبَعُوا الْاَئِمَّةِ فَاِنَّهُمْ فِي حَقِيقَةُ قَدْ خَالَفَهُمْ وَاِتَّبَعُوا غَيْرِ سَب۪يلِهِمْ Onlar zannedirler ki, onlar alimlere tabi olublar, selefe tabi olublar. Hakikatte ise onlar, bu kimin sözü? Muhammed bin Abdülvahhab'ın. Hakikatte ise onlar, onlara muhalif, selefe muhalifet edirler. Başkalarına, selefin yolundan başkasının yoluna tabi olublar. وَالْوَاجِبَ عَلَى كُلِّ مُكَلِّفٍ اِذَا بَلَغَهُ الدَّلِيلِ اَنْ يَنْتَحِي اِلَيْهِ وَيَعْمَلُ بِهِ
mükəlləf, hər bir mükəlləfə vacibdir ki, ona dəlil çatdığı zaman onunla kifayətlənsin və onunla əməl etsin. Hədis çatdı, o sənə kifayətdir. Ayə çatdı, kifayətdir. Onunla əməl edəcəksən. Həzə hüvə asıl, bu asildir. Fəin xaləfəhu, mən xaləfəhu, kəinən mən kəinə. Ona kim müxalifət edir olsun, etsin. Kim ona müxalifət edir etsin. Kim olur olsun. Əbu Bəkir və Ömər belə müxalifət etsə, sənə o bağlamaz. Sənə hədis çatdı, nə eləyəcəksən? Ona əməl edəcəksən. Və alimlərə itayət haqqında itayət nədir? Caiz olması. İki yöndəndir. Caiz olan itayət və küfr olan itayət. İbn Teymiyyə rahimehullah buyurur ki, İttəxəzu əhbərəhum və rəhbənəhum ərbəbə min dunilləh حيث أتاعهم في تحليل ما حرم الله وعكسه يكونون على وجهين. Yəni Allahın halal etdiyini haram etməkdə itayət. Bu ayə. Bu da iki yöndəndir. Əhədəhumə birinci. Ənnəhum ya'lamun ənnəhum baddalu dinillah fiyattabi'unhum ala tabdil fiyaqtidun tahlil ma haram Allah wa tahrim ma ahalla Allah ittiba'an li rasulil لرؤوسهم مع أعلامهم أنهم مخالفوا دين الله دين الرسول فهذا كافر. Buyuruyor ki, birinci olanlar kimlerdir? Onlar bilirler ki, bu reisleri, büyükleri Allah'ın halal ettiğini haram edibler, haram ettiğini de halal edibler. Bunu bilirler. Değiştiğini, dini değiştiğini bilirler. Bunu bildiği halde bile bile onlara itaat edirler. Bunlar da bu küfürdür. Bu nedenler kafirdir. Kufrun ekber yuhricuna anil millet. Muhricuna anil millet. Bu büyük küfür insanı milletten çıkarır. Fe izâ e'teqada enne hâze tebdîlun nişşer'i ve vâfiqu hayne izin hâze kufrul ekber. E'teqad edir ki bu kes şeriatı değişip və buna muvafiq olur, şəriətin dəyişilməsinə muvafiq olur, öz aliminə, böyünə itaat edir. Bu, böyük küfürdür. Qad cəaləhu Allah və rəsuluhu şirkən. Allah və rəsul onu şirk etdi, şirk adlandırdı. Və in ləm yəkununa yusallunə ləhum və yusəcidunə leysə ibadətin məqsurət alə zəlikə. Hətta onlara namaz qılmasalar belə, onlara səcdə etməsələr belə, onlara başqa ibadət etməsələr belə, bu nədir? Bu şirkdir. Sonra buyurur ki, ikinci hansıdır? Bir kəs Allahın halalını da bilir, haramını bilir. Bilir ki, halal nədir, haram nədir, bunları bilir. Ancaq asilikdə, məsiyyətdə itaat edir. Haram olduğuna etiqad edir. Ancaq haram olan şeydə itaat edir. Hər hansı bir kəsə. Məsələn, biri sənə deyir ki, ged mənim üçün içki al. Sən onun haram olduğunu bilirsən, ancaq ona itaat edirsən. Bu insanı İslamdan çıxarır mı? Xeyr. Bu, böyük günahlardandır. Ancaq insanı nə eləyir? İslamdan çıxarmaz. İmam Buxari və Müslimin hədisində gəldiyi kimi, Allah Resulü sallallahu aleyhi ve sellem ne buyuruyor? İnneme ta'atu fil ma'ruf. İtaat bilinen ma'ruf şeylerdedir. Bildik de nasıl? Bir adam bilir ki Kur'an'da ve sünnette bir şeyin olduğu, bir hükmün olduğunu bilir. Sonra alimin, reisin, hükümdarın bu hükmü değiştiğini görür. Bu hükmü değiştiğini görür. Və bu hökmdə ona itaat edir. Bu nədir? Böyük küfürdür, kafir olur. Başqa birisi nədir? Günahların onun günah olduğunu bilir. Haram olduğunu bilir. Ancaq haramda başqasına itaat edir. Bu nədir? İnsanı, böyük günahda insanı İslamdan çıxartmış. Bir də var ki, bir şeyin halal mı, yoxsa haram olduğunu qəti olaraq bilmir. Qəti olaraq bilmir, bir alimi təqlid edir.
Alim içtihad edib, bir halal olan bir şey haram deyib, haram olan bir şey halal deyib, içtihad edib. Bu da ona itaat edir. Bu onu İslamdan çıxardır mı? Yox. Niyə görə? Çünki nədir? İctihad. Sonra Şeyxülislam İbn Teymiyyə müctehidin içtihad edərək xata etməsindən bəhs edir. Yəni müctehid dəlillər ona gizli qaldığı üçün xata ilə bir halala haram deyərsə və ya harama halal deyərsə kafir olar mı? Xeyr, kafir olmaz. Niyə görə? Çünki onun şəriətə müxalifət etmək qəsdi yoxdur və əksinə şəriətə tabi olmağa cəhd edir. Lakin xata edir. İstəyir şəriətə tabi olsun, araşdırır, dəlilləri incəliyir, içtihad edir, isabət etmiş, xata edir. Odur ki, müctehid bununla əcr qazanır. Necə ki, hədisdə Allah Rəsulü sallallahu aleyhi ve sellem nə buyurur? İzə həkəməl həkim və içtəhədə, summa əsabə fəhvə əcran. Və izə həkəməl həkim və içtəhədə, summa əxtəə fəhvə əcrun. Hakim içtihad edər, hökum verər. Yəni, hakim, qazi, alim hamısı aiddir. İctihad edib hökum verər. İsabət etsə ona iki əcr var. Xata etsə bir əcr var. Yəni, o zaman deyirik ki, təqlid edən kəs də ayənin müxatabına, həmin bu hədisin müxatabına daxildir. Xata edən kəsə təqlid edən də nə edir? Günah qazanmır. İtaət edərsə əcr qazanır. Nəyə görə? Alimin içtihadıdır. Və bu itaət edən kəs ayənin müxatabına daxil deyil. Həmin məsələdə, içtihadi məsələlərdə alimlərə itaət edən kəs ittəxəzu əhbərəhəm və rəhbənəhəm ərbəbə min dunilləh Allahı qoyub ahamlarını və papazlarını özlərində Rəbb etdilər ayəsinə aid deyil. Aydındır, məsələ başa düşdünüz. Yəni, o kəslər aiddir ki, qəti olaraq hökmləri bilirlər və alimin də bu hökmü dəyişdiyini bilirlər, ona itaət edirlər. Onlara aiddir. Ancaq bir kəs hökmü bilmir. Məsələn, o qədər şeylər var ki, məsələlər ixtilaf edir. Bu haramdır, yoxsa halaldır? Kirpi əti halaldır mı, haramdır mı? Tülkü əti halaldır mı, haramdır mı? Şiddətli ixtilaflar var. Bir kəs bunun hökmünü bilmirsə, bir məzhəbi götürüb itaət edirsə, bununla əcr qazanacaq. Bu, həmin ayənin müxatabına dair deyil. Aydındır. Çünki böyük alimlər, hətta sahabələr belə bu cür xatalar ediblər. Ancaq araşdırmadan, əksinə səhih dəlilləri kənara ataraq, hər hansı bir alimi təqlid etmək, isabət etsə də, xata etsə də ona tövbə olmaq, bu nədir? İbadətdir, cahil əməlin adətidir. Araşdırmadan, araşdırma imkanı olduğu halda araşdırmadan, bizim şeyximiz falan kəs o nədəsə odur, onun dediyi mənə bəsdir. Mənə başqası lazım deyil. Nədir? Bu cahilə əhlinin əməllərindəndir. Hansı ki, günümüzdə onlar çoxdur. Allah Azə və Cəllə onları çoxaltmasın. Görürsən ki, hədis deyirsən, açıq ayə deyirsən, mütləq qarşısına filan kəs nə deyib bu barədə? Filan alim nə deyib? Onu da qoyduq kənara. Deyirsən, İmam Əhməd bu ayə haqqında belə deyib. İbn Teymiyyə bu ayə haqqında belə deyib. İmam Malik bu hədis haqqında belə deyib. İbn Həcər bu hədis haqqında belə deyib. Deyir, yox, müasir alimlərdən filan kəs nə deyib? Bu nədir? Rəbb edib həmin kəsi artıq. Rəbb etmək. Bu, onu ilah edib, ona ibadət edir. Deyirsən, qədim alimlərdən alim sözü istəyirsən, yaxşı alim sözü. Deyirsən, filan kəs belə deyib, filan kəs. Qədim alimləri çəkirsən adına. İmam Əhməd, İmam Malik, İbn Teymiyyə, kim olur olsun. Deyirsən, yaxşı, mütəxirin alimlərdən Muhammed İbn Al-Vahab belə deyib. Abdurrahman İbn Hasan belə deyib. Deyir, yox, indiki bizim zamanımızdakı filan kəs nə deyib? Ondan bir söz gəlməyincə qəbul etməyəcək. Yəni, bu kəs bugünkü cəhmiləri görürsünüz. Bugünkü cəhmi dəvətçilərin halı eyni nədir? Budur. Özləri üçün seçiblər, yəni, qəti olaraq müəyyən alimlər. Bunlardan kənara çıxmaq qeyri-mümkündür. Hətta sən o səhv edib desən, bəlkə sənə təkfir edərlər. Desən ki, falan alim səhv edib, xata edib, az qala sənə təkfir edilər ki, necə ola bilər? O, alləm, o xata edə bilər. Allah Azze və Cəllə bizi onun əmrlərinə
və Rəsulunun qoyduğu hökmlərə itaat edənlərdən etsin. Allah Azze və Celle bizi onun razı qaldığı şəkildə Allaha ibadət edən kəslərdən eləsin. Sübhanəkallahumma və hamdik. Əşhədu an la ilahə illə ənt. Əstəğfiruka.